Bugün onun doğum günüdür. Müasir tariximizin qəhrəmanlarından biri, adı belə düşməni lərzəyə salmağa yetərli olan Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günüdür. Milli qəhrəman Mübariz İbrahimov 2010-cu il iyunun 18-də cəbhədə düşmən qərargahına girərək əsl cəngavər kimi 5 saat tək başına döyüşüb. Gecənin qaranlığında çaşbaş qalan düşmən Azərbaycan əskərinin qəhrəmanlığı nəticəsində ağır itkilər verib. Qeyri-bərabər döyüşdə Mübariz İbrahimov qəhrəmancasına şəhid olub.